Salam əziz xanımlar, kanalımıza xoş gəlmişsiniz. Bugün sizlərlə çox sadə və bir o qədər dadlı krab salatının reseptini paylaşmaq istəyirəm. Cəmi 4 ingrediyentdən ibarət olan bu salatın hazırlanma qaydası çox asandır. 300 qram krab çubuqları, 2 ədəd yumurta, 100 qram qarğıdalı konservisi, 3 xoray qaşığı mayonez. İlk olaraq krab çubuqlarını orta ölçüdə doğrayırıq. Daha sonra üzerine kaynadılmış yumurta doğrayıb əlavə edirik. Üzerine konservləşdirilmiş qarğıdalı dənələrini əlavə edir, yaxşıca qarışdırırıq. Son olarak 3 xoray qaşığı mayonez əlavə edirik. Bütün ingredientler bir-birine tam karışsın diye karıştırmaya başlayırız. Krab salatımız hazırdır. Nəzərinizi çatdırın ki, ben onu duz əlavə etmədim. Çünkü tərkibindeki ərzaqların duzu kifayet edir. Mütləq hazırlayın, dadını çok beğeneceksiniz. Hələlik bu kadar. Kanalımıza abone olup videomuzu like etmeyi unutmayın.